Biz hər hansı ilkin şərt olmadan Türkiyə ilə münasibətləri normallaşdırmağa başlamağa hazırıq. Ermənistan Parlamentinin Xarici Əlaqələr üzrə Daimi Komissiyasının sədri Eduard Ağacanyan jurnalistlərə açıqlamasında belə deyib. O hesab edir ki, burada söhbət Ermənistan və Türkiyə arasında diplomatik əlaqələrin başlamasından gedir. Bu, heç bir halda o demək deyil ki, Ermənistan öz dövlət maraqlarından imtina edir. Əksinə, biz əminik ki, Türkiyə ilə diplomatik əlaqələrin qurulması Ermənistanın dövlət maraqlarına uyğun gəlir deyə Ağacanyan vurğulayıb.